bir məsələni qeyd edək ki, bu gün Məhərrəm ayının 10-cu günü Aşura günüdür və bu münasibətlə qanvermə aksiyaları təşkil olunur ölkədə. Müxtəlif məntəqələrdə, bunu da xəbərlərin lap başında qeyd etdik. Amma bir bağlantımız var. Bir neçə gündür bununla bağlı xəbərdarlıqlar da var. Bəli. Müəyyən məqamlar var ki, onlara diqqət eləmək lazımdır. Elə bugünün müzakirə mövzusuna uyğun olaraq uşaqlarla bağlı əməl olunmalı olan qaydalar var. Bu məsələni millət vəkili Ceyhun Məmmədovla da müzakirə eləmək istəyirik. Ceyhun bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir. Ceyhun bəy, bu Aşura günü ilə bağlı keçiriləcək tədbirlərdə hansı qaydalara əməl olunmalıdır? İstəyirik bir daha səhər-səhər xatırlatma eləyək. Mən də həm sizi, həm də bütün izləyiciləri salamlayıram. Bildiyiniz kimi, bu günlərdə ölkəmizdə məhərrəmlik ayı qeyd olunur və bugün Aşura günüdür və bugün məscidlərdə izdiham yaşanacaq. Artıq bir neçə gündür dövlət qurumları bu barədə müxtəlif məlumatlar verirlər. Və vətəndaşlardan da istənilən odur ki, nəzərə alsınlar ki, bugün məscidlərdə izdiham olacaq və əvvəlki illərdə müşahidələr ondan ibarət olub ki, təəssüf ki, bir sıra hallarda valideynlər körpələri, az yaşlı uşaqları məscidlərə aparırlar və məscidlərdə izdiham yaşandığı üçün onların təhlükəsizliyi ilə bağlı müəyyən problemlər yaranır və yarana bilər, çünki söhbət bir neçə min insandan gedir. Bəzi məscidlərdə 3000, 5000 daha çox insan toplaşır. Eyni zamanda bu məscidlərdə bildiyiniz kimi əzadarlıq təşkil olunur və insanlar öz inanclarına uyğun olaraq müəyyən ayinləri yerinə yetirirlər və bəzi hallarda biz bu prosesləri uşaqların yeni yetirmələrin psixologiyasına təsir göstərdiyini görürük. O mənada, o anda dövlət məscidlərdə şərait yaratmaq, polis, hüquq mühafizə orqanları hər zaman olduğu kimi öz vəzifələrini yetirirlər. Vətəndaşlar da çalışmalıdır ki, dövlət qurumlarının müraciətlərini, tövsiyələrini yerinə yetirsinlər ki, biz həm təhlükəsizlik qaydalarına əməl edək, həm də bizim uşaqları, qurumları maddi təhlükələrdən qoruya bilək. Yəni, bunun üçün kəndlərin skolədə, yəni uşaqların məscidlərə aparılmasına ehtiyac yoxdur. Bu, gələcəkdə bildiyimiz məsələlərlə bağlı mühüm problemləri yarada bilər. Ceyhun bəy, valideyn burada özü, belə deyək, öz iradəsinə uyğun olaraq deyə bilər mi ki, uşaq mənimdir, mən onu bir zərərli bir yerə aparmıram, məscidə aparıram, dini ayindir, onun təhlükəsizliyinə də özüm cavabdehəm və bu qaydaya tabi olmaq istəmirəm, belə deyək də. Daha doğrusu, qayda deyil də, bu çağrış idi daha doğrusu. Bu çağırışa əməl etməyən valideynlər də özə çıxa bilər yəqin ki, onlar deyə bilər ki, necə bir yerə aparıram ki, mən uşağı, orada ayindir, uşaq mənim yanındadır, nəzarət, amma ümumiyyətlə, məsələ mənəvi tərəfinə baxanda, uşaqların orada iştirakı nə qədər doğrudur ümumiyyətlə? Ya, burada bilirsiniz necədir, təəssüf ki, adətən, yəni sizin dediyiniz məqam baş verir. Bəli. Bəli, valideyn əsaslandırır ki, mənim hüququmdur, mən bunu edə bilərəm, yəni bir sıra hallarda, digər məsələlərdə də biz bunu görürük. Amma praktika onu göstərir ki, sabah bir problem yarananda, misal üçün, Allah uzun eləsin, izdiham yaşananda və ya hansı bir digər problem yarananda vətəndaşın ən birinci dediyi söz o olur ki, dövlət qurumları hala baxır. Niyə bu məsələyə nə olunmadı ki, gəlib belə bir hal başlayıdır. Ona görə burada vətəndaşların bəzən bunu müxtəlif formada eləməyə çalışırlar. Bunun din azadlığı ilə bağlı bağlılığı əlaqəsi yoxdur. Dövlət özü məscidlərdə şərait yaradır. İndi bugün istənilən məscidə getsəniz, sərbəst, rahat şəkildə bu məscidlərdə bu ayinlər yerinə yetirir. Məsələn, mən özüm davamlı olaraq əvvəlki dövrlərdə də məscidlərə getmişəm. Nəinki uşaqlar, az yaşlı. Hətta böylərin özləri hallarda o qədər izdiham yaşanır ki, bəzən görürsən birinin ürək gedir, bəzən görürsən ki, biri az qala insanın ayağı altında qalsın və eyni zamanda indi dəfələrlə deyilməyinə baxmayaraq bəzi yerlərdə zəncir vurmağa cəhdlər var, baş yarmağa cəhdlər var, özünə əziyyət verməyə cəhdlər var və o mənada təbii ki, 2 yaşında, 3 yaşında, yəni mən bunun şahidi olmuşam ki, 1 yaşında uşağı ana qucağında tədbirə gətirir. 2 yaşında gətirir məscidə. Onlarla, bəzən də güclərlə də belə
insanların şahidi olmuşam. Ona görə bu mənada, əgər kimsə istəyir ki, övladım bu ruhda tərbiyə eləsin, bunun üçün heç bir problem və məhdudiyyət yoxdur. Yəni, məscidlər açıb, insanlar orada, polislər orada, dövlət qurumları öz işini yerinə getirir. Sadəcə burada sırf təhlükəsizliklə bağlı, həm də eyni zamanda uşaqların psixologiyasına mənfi təsir göstərməmək üçün bu adımlar atılmalıdır. Məsələn, misal üçün mən sizə deyim, bir də Azərbaycanda çox şükürlər ki, bu azalıb. Bir də görürsünüz, bir insan kütlənin önündə başlayar. Bu uşağa necə təsir göstərir? Elə o sualı vermək istəyirdim. Ceyhun bəy, indinin özündə də qaydaları əməl etməyib başlayaran, zəncir vuran belə hallar müşahidə olunurmu? Onlara sözünüz nə olar? Yəni, ümumiyyətlə, birinci bu məsələyə gələndə baş yarma, ümumiyyətlə, özünə xəsarət yetirmə, üzünü cırma dinimizdə qəti şəkildə qadağan. Yəni, hətta bununla bağlı Peyğəmbərin konkret hədisləri var və İslam alimlərində mövqif var ki, insanlar özlərinə xəsarət yetirməməlidirlər. Yəni, bizim cismimiz, bədənimiz Allahın bizə əmanətidir. Ona xəsarət yetirmək olmaz. Yəni, biz hər birimiz, əlbəttə, İmam Hüseynin əleyhissalamın şəhadəti yüksək qiymətləndirilir. Bu, böyük bir məktəbdir, şəhidlik məktəbidir, zülmə, ədalətsizliyə qarşı mübarizədir. Amma o bizə deməmişdir ki, bunun üçün siz üzünüzü cırmalısınız, saçınızı yolmalısınız, başınızı yarmalısınız. Əgər kimsə qan vermək istəyirsə, bu qan verməyin yolu yarmaqla deyil, yıxdırmaqla deyil. Biz sivil formada, məsciddə qan vermə aksiyasını yapmalıdır. Kim bunu istəyirsə, geçsin, həmin aksiyanı keçirsin və qanını da ehtiyacın insanlara versin. Hansı yaxşıdır? Qanı boş-boşuna atmaq, yoxsa bu qanı ehtiyacı olan insanlara vermək və onların müalicə olunmasına, olmasına yardım etmək. O mənada, yəni, bu dinin də bununla bağlı, İslam alimlərinin də bununla bağlı, yəni bütün məzhəblərin yanaşması odur ki, bu mərasimlərdə insanların özlərinə xəsarət yetirməsi günahdır. Ona görə bunu bizim insanlarımız da bilməlidirlər. Əzadarlıqlarını gətirsinlər, öz qadlarını ifa eləsinlər, amma günah işlətməkdən də mütləq çəkinsinlər. Tamamilə razıyam. Tamamilə. Təşəkkür edirik Ceyhun bəy ətraflı məlumatınıza görə. Bugün Aşura günüdür qeyd etdiyimiz kimi. Ona görə istədik ki, elə səhər-səhər bu mərasimlər başlamazdan əvvəl bir xatırlatma edək. Ceyhun bəy öz məsləhətlərini versin. Təşəkkür edirik deputatımıza da.